2006-cı ildə mən Gəncə şəhərində iki evladımın yaşayış şəraitini yaxşılaşdırmaq məqsədi ilə icra hakimiyyəti orqanlarına, bələdiyyəyə müraciət etməkdən artıq yorulmuşam. Prezidentə, baş nazirə ki, mənə heç olmasa bir sot torpaq verin, evladıma ağız dolu müstəqillikdən danışın. Təəssüf ki, nəinki torpaq, heç müraciətimə cavab verən nə prezident aparatından, nə prezident, nə baş nazir, nə də adiyyatı olaraq Gəncə şəhər icra hakimiyyəti heç birinə cavab verir, nə köməkli edir, nə bir sot torpaq vermirlər ki, palatka qurub aləmlə heç olmasa azadlıq deyə dövlət müstəqilliyindən ağız dolu danışam və yaxud bir yataqxana belə verməyə istəmirlər. Mən ümidimi bağladım ki, bəlkə erməni qəbristanlığı deyiləcək bir yerdə ermənilərə aid olan qəbristanlıqda hamı tikir, mən də tikim. Orada da imkan vermədilər. Şəhər icra hakimiyyəti və o cümlədən ərazi üzrə polis rəisi və onun həvadarları demək olar ki, mənim orada tikmək istədiyim evlə bağlı daşımı, töhtürdüyüm torpağı tamam darmadağın elətdirdilər. Öz-öz düyümdə artıq peşmançılıqla rastlaşmışdım ki, hayf erməniyə güllə atmışam. Hayf azadlıq deyə meydanlarda hərəkətdə yürümüşəm, müstəqillik arzusunda yaşamışam. Daima problemli, əziyyət çəkən, vətəndaşların hüquqlarının müdafiəsinə qalxmışam. Korrupsiyadan uzaq, zülümdən uzaq, insanlara xidmət göstərməkdən bir jurnalist kimi, bir yazıcı, şair kimi hər bir zaman onların dadına, köməyinə çatmaz. Hər birisi 4 sotdan olan 16 sot torpağa 3000 ABŞ dolları verdim və fikirləşdim ki, həm qardaşlarımı, həm özüm bir araya gələrəm mülk olaraq, bir-birimizə simsar və yaxud bir-birimizə kömək olaraq, arx olaraq. Amma özüm üçün uzatmaq istədiyim evə 3000 kubik töhtürdüm, 5 kamat çaytaş töhtürdüm, 1 metr kürsü qazdırdım, him töhtürdüm. Bunun üçün də ustalara, Afiq adlı ustaya, Halay adlı ustaya, o Mətləv adlı ustaya 500 ABŞ dolları verdim ki, mənim üçün ev uzatsınlar, mülküm olsun, mən də evladıma öz mülkümdə kirayə vermədən azad yaşadım. Amma 3000 ABŞ dolları isə Vladim Həsənov deyiləcək bir şəxsə, əslən Göyçədən olan və atası Muskant Maksim deyiləcək bir şəxs, yəni bunlara verdim. Göyçədən gələndə demək olar ki, erməni bunlarından, malından, mülkündən heç bir şey qoymamışdı. Adi, heç də ara gəzən siqanlardan fərqli bir şəkildə gəlməmişdilər. Bunlar bir cırıq papuşda, cırıq çarxda gəlmişdilər. Heç bir ayaqları, əyinləri, başları tamam pis gündə idi. Və bir müddətdən sonra Vladimin və atası Maksimin qeyri-qanuni sənədlərlə, saxta sənədlərlə düzəldib mənimsədikləri torpaqları sataraq artıq özləri üçün yaxşı güzaran yaratmağa başladılar. Torpaq şöbəsindən İlqar müəllim əlavə olaraq Gəncə Torpaq Şöbəsinin müdürü gəldi və bildirdi ki, torpaqlar heç paylanışa getməyib. Bu adamlardan ki, mənim sənətimi tələb elədikdə, ya mənim sənətimi ver, ya pulumu ver dedikdə, bunlar mənə hədə, qorxu, şantaj gəldilər ki, bəs deməzsənmi ki, nə pul verəcək? Qərib Həsənov bizim yaxınlarımızdandır, biz nə desək o olacaqdır, elə eləmə başını ağırdım. Mən məcbur qalıb şikayət ünvanladım. Gəncə şəhər Kəpəz bölməsində o zaman Nazim Dadaşov deyilən şəxs və onun müavininə müraciətimi ünvanladım və bir müddətdən sonra, bir 10 gün axtarışdan sonra Vladim Həsənovu tapıb gətirdilər. Onu Gəncə şəhər Baş Polis İdarəsinə Qərib Həsənovun və Çoban müəllimin yanına gətirdikdə artıq aydınlaşdırıldı ki, həqiqətən bunlar sadəcə ikisi də Göyçəli də əmbə
heç bir yaxınlıqları və yaxud da qohumluqları çatışmır. Sadəcə suyu istifadə edib, vaddan istifadə edirəm. Arasından 10 dəqiqə, 15 dəqiqə keçmədi ki, Qərib Əsanov xüsusi tapşırıq verərək Nofər adlı müəllimə və baş müstəntiq İlham adlı müəllimə xüsusi göstəriş verdi. Nazim Məmmədov adlı müstəntiq bizim şəbaxtı Vladim Həsənova müvəqqəti saxlamaq üçün həbs verildi. Artıq 5 günlə 10 gün arası həbs müddətində Vladim Həsənovun bacısı Nailə adlı şəxs mənə başladı hədələr, şantajlar gəlməyə. Vladimin atası Maksim və anası Asiyadır nəsə, hər ikisi məni evimdən, maşından götürdülər və məni özlərinin köhnə ermənidən dəyişdikləri evə aparıb orada hədə qorxu, şantaj gəldilər və mənə bildirdilər ki, şəhər balaca şəhərdir, sənin başına oyuna çarıq, səni şərlətdirərik, tuturarıq. Bacısı da eyni ilə dedi, üzümü başımı cıraram, 52 min dənə sənin üzərinə şər böhtən ataram, get ərzəni götür, puldan da əlin üz. Kəpəz rayon polis idarəsinin rəis mavini Oqtay Mərdanov adlı şəxs mənimlə söhbət etdi və bildirdi ki, bunların şikayətini geri götürsən, əks halda bunlar sənə heç nə verməyəcək. Çünki üzlərinə baxan kimi bir hüquqi şəxs olaraq artıq görürdü ki, bunlar mənim haqqımı yeməkdən başqa heç bir şey etmək istəmir. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.